Rusiya-Ukrayna müharibəsində qarşılıqlı hava hücumları davam edir. Ötən gün Rusiyanın Belqrad vilayəti növbəti dəfə atəşə tutulub. Şəbəkin o şəhərinə reaktiv yaylım atəşi sistemindən həyata keçirilən hücumda 3-ü uşaq olmaqla 11 nəfər xəsarət alıb, 7 çox mənzilli yaşayış evi və 25 avtomobil zədələnib. Gecə ərzində isə Rusiya üzərində 7 Ukrayna dronu vurulub, onlardan 5-i Belqrad vilayəti, 2-si isə Kursk vilayəti səmasında məhv edilib, deyə Rusiya Müdafiə Nazirliyinin məlumatında bildirilir. Rusiya isə Ukraynaya 29 ədəd şahid tipli pilotsuz uçuş aparatı ilə hücum edib. Bu barədə Ukrayna Hərbi Hava Qüvvələri bildirib. Dronların hamısı Odessa, Nikolayev, Poltava və Lviv vilayətləri üzərində vurulub. Bundan əlavə Xarkiv vilayətinə İskəndər-M ballistik raketinin buraxıldığı bildirilir. Xəsarət alan və dağıntılar barədə isə hələ ki məlumat verilmir.